Aparıcı Xoşqədəm İdayət qızının verilişində qaynanasının qətli ilə bağlı faktlar açıqlayan əfsanə ölkə mətbuatının gündəmini zəbt edib. Onun yalan etirafı sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Xəbər zamanı xəbər verir ki, Avroviziya təmsilçilərimizdən olan Səmra Rəhimli də hadisəyə öz münasibətini bildirib. Bu haqda Instagram hesabında paylaşım edən sənətçi indi bir çox ərli qadınların ərsizlərdən betər olduğunu deyib. Sosial şəbəkələrdə insanlara qeyrət dərsi keçənlər çoxunun ailəsi bu vəziyyətdədir. Gəlinin ərinin əmisi oğlu ilə sevgili olduğunu öyrənən qaynananı öldürüblər. Bir-birinin arvadına göz dikməyi türk seriallarına baxıb öyrəniblər. Əsil bir qeyrətlik budur. Ərin, uşağın varsa mələksən demək deyil. İndi bir çox ərlilər ərsizlərdən betərdilər. Xatırladaq ki, əfsanə canlı efirdə qaynanasını əvvəlcə özünün öldürdüyünü etiraf edib, araşdırmalardan sonra məlum olub ki, qadını əfsanənin sevgi münasibəti yaşadığı Seymur qətlə yetirib.